Tədbirdə çıxış edən qonaqlar iki şəhər arasında imzalanmış müqavilənin şəhərlərin mədəniyyət həyatında müstəsna rol oynadığını vurğulayıblar. Daha sonra tədbir konsert proqramı ilə davam etdirilib. Yaponiyanın Valiga adlı qrupu milli musiqilərini ifa ediblər. Qrup üzvlərinin musiqi alətləri haqqında verdikləri geniş məlumatlar tamaşaçıların böyük marağına səbəb olub. Konsert proqramından sonra qonaqlar İvanovka qəsəbəsində gəzintiyə çıxıblar.